Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə Zirə Mədəniyyət Mərkəzində ekoloji problemlər və onların həlli yolları gənclərin gözü ilə mövzusunda sərgi açılıb. Açılış mərasimində Heydər Əliyev Fondunun vitse prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva, Gənclər və İdman Naziri Azad Rəhimov, gənclər təşkilatlarının nümayəndələri iştirak ediblər. Sərgidə 14-29 yaşlı gənclərin dəzgah rəngkarlığı, quilling, xəttatlıq, keramika rəngkarlıq, ebru sənəti, qrafika, landşaft dizaynı üzrə ekoloji mövzuda çəkdikləri işlər nümayiş olunub. Həmçinin gənc rəssamların ekoloji mövzuda çəkdikləri rəsimlər də sərgilənib. Daha sonra Leyla Əliyeva gənc aktyorların iştirakı ilə ekologiya mövzusunda təşkil edilən pantomim tamaşasını izləyib.